Sam əziz və hörmətli Azərbaycan bazı qardaşlarımı sizə indi mən bir zapis qoyacam, qulaq asın. Gəlin görəyin Rusiyada nə baş verir, ermənilərin başına nə oyunlar gəlir və s. Qrupda olan söhbətdir. İstəyirəm qoşam, siz də qulaq asasınız. Buyurun. Özünüz başa düşəcəksiniz. Nədən gedir söhbət? Əziz və hörmətli cəmiyyət üzvləri, hamınızı da salamlayıram. Hər birinizin sabahınız xeyir olsun. Bəli, bugünkü gün bizim şəhidlərimizə Allah rəhmət eləsin. Allah məkanlarını cənnət eləsin. Yaralarımızın da Allah köməyi olsun. O ki, qaldı bugünkü gün bu bazarda Fucitdəyəm mən Moskvanın ən böyük ovoş frukt topdan satış mağazinidir. Toys belə bazarıdır. Həqiqətən də sağ olsunlar bizim millətimizə. Dünəndən oğraşlardan alveri saxlayıblar. Kim də mal alıb bu şamı qaytarıb. Heç kim də bugünkü mal almır. Mallar furada qalıb. Özləri də mələşirlər, pis gündədirlər. Allah hamısının canına sağlıq versin. Sağ olsunlar ki, bizləri eşitdilər, sözlərimizi dinlədilər. Hamısına böyük minnətdarımı bildirirəm. Allah bizim saldatlarımıza, zabitlərimizə də kömək olsun. Can sağlığı versin. Oldu, diqqətinizə görə çox minnətdaram. Şahin Moskva, öbürçü. Küsəliyəm ola bilsin, biraz küləy zad mani ola bilər mikrofona. Amma ümid edirəm ki, hər şey yaxşı eşidilir. Bəlkə sluşayım. Salam aleykum. Hacı, necəsən qardaş? Yaxşısan mı? Yaxşı olasın inşallah. Uşaqlar necədir? Yaxşı olsunlar. Allah qorusun. Ay acı deməli, 3-4 gün bundan əvvəl buradakı qardaşlar birləşdilər ki, ümumiyyətlə erməni malı alınmamalıdır. Erməni malı gəlməlidir burası. Bir Qubadan bir dostumuz var. O bu təklifi irəli sürdü. Bazı da hamısı Allah razı olsun bir-birən sözünü eşitdilər. Təşrifi irəli sürdü, ermənin furaları inansan ki, inan Allaha, hamısı bağlı qalıb, milyonlarla ziyan ediblər. Bu futsiti də özüm bilsən də belə bir şey olanda bütün regionlara yayılır Rusiyan. Bütün regionlarda o balaca bazılar yoxdur, balaca mini. Hamısının furaları ağzı bağlı qalıb. Taciklərlə, özbərlər, gör, hansı yerdir, Tacikistanlılar. Çeçenlər az təşkil edir, çünki çeçenlərdən alveti o qədər güclüdür. Tacikdir, özbəydir, Dağıstanlıdır. Bunlar da hamısı riayət elədi, qoşuldular bizə. Yəni, vəziyyətlər çox pis və bərbat vəziyyətindədir. Konkret deyə söz qoyuldu ki, ermənidən mal alan ermənidir və şərəfsizdir. Yəni, furanın da paletlərlə. Birinə də qulaq asaram. Hamınızı salamlayıram. Vallahi bu dəqiqə bir onları görəsən, prosta adam utanır şəkillərini çəkməyə, pis gündədirlər. Prosta mən aralandım. Yığılıblar, öz dillərində nəsə absurda gəlirlər. Nə gilasları, nə ərikləri. Yəni, onlara yaxın gedən yoxdur. 7-ci krasnodardılar. Yəni, tacik əkə də ucə getmir. Yəni, sağ olsunlar, onlar da hələ ki getmirlər, büyünə kimi indi mən belə fikirləşirəm. Ona görə ki, elə tacikdən, əkədən də alverirlər, hamısı bizim millətdir. Onlar da hər şey başa düşür ki, onların da kislorodları kəsilə bilər. Elə ona görə də hələ ki, pis gündədirlər. Bunu mən Allahın köməkliyi ilə bu səsi eləmək lazımdır ki, bütün regionlara səs eləmək lazımdır. Yəni, Sibirdən tutmuş, Vostoka kimi, Vostokdan tutmuş, Qafqaza kimi, Qafqazdan tutmuş, nəvəlim, Saxalinə kimi, hər bir yerə, Srednivolqada o cümlədən. Oldu, gənə hamınızı salamlayıram, sağ olun, Elxan qadan alaram, xoş gəlibsəm, öpürəm, Allah səndən də razı olsun, Allah sizdən qanıza. Öpüşməyə saxlayın. Belə-belə əziz və hörmətli bazı qardaşlar,
temadan başa düştü söhbət nədəncədir. Yəni Rusiyada söz qoyulub ki, bu ermənilərdən mal götürülmür. Bu ümumiyyətlə həmişə belə olmalıdır. Elə qoy həmişə də belə olsun. Tək bu gün, sabah, öbürsü gün yox. Həmişə qoy başa düşsünlər. Doğrudan da dəhşətli hala qalıblar. Ermənilər bu məsələdə sıxılmaz bir vəziyyətdədirlər. Həddindən artıq sıxılmaz bir vəziyyətdədirlər. Görüşürsünüz, orada hətta deyirlər ki, o şəkillərini seçməyə adam utanır ki, siz, fəd, özləri pis gündə. Belə qardaş, bununla sizinlə bölüşmək istədim. Paylaşın. Bilsinlər bizim millətin birliyini, həmfikirliyini və s. Görürsünüz, nə gözəl şeydir. Həmişə birlik haqqında danışırıq. Bəli. Oyanırıq. Hər şey öz qaydasındadır. Öz qaydasıyla gedir. Amma mənə inanan yox idi. Elə şey yoxdur. Bizim xalqdan gözəl xalq yoxdur, bunu bilin. Bizim xalq kimi gözəl xalqlar retk ola bilər bu planetdə. Sirusu bilmirəm. Sirus da ola bilsin ki, var. Salamat qalın.